Salam əziz izləyicilər. Bu gün biz sizinlə 2026-cı il informatika dim test toplusuna maraqlı bir suala baxacağıq. Sual belədir. İngilis əlifbasından istifadə edilərək bir mesaj Sezar üsulu ilə aşağıdakı kimi şifrələnir. Əlifbamız bu şəkildədir. Hər il K-nın qiyməti bir vahid artır. Hal-hazırda K 25-dir. Əgər mesaj 500 il sonra deşifrələnəcəksə, onda hər bir hərf əlifbada özündən neçə mövqe məsafədə yerləşən hərflə əvəzlənəcək. Deməli K-mız 25-dir, və bizdən də 500 il sonra mesajın deşifrələnəcəyini deyir və K-nın qiyməti də bir vahid artır və biz burdan belə qənaətə gəlirik ki, 500 il sonra K-nın qiyməti neçə olacaq? 525. Yəni K-nın köhnə qiyməti ilə yeni qiyməti hesablanacaq. 525-ə bərabərdir. Yazım bir o qədər sərgəsiz ola bilər, çünki kompüterdə siçan vasitəsilə yazıram. Daha sonra və bunu deyək ki, ingilis əlifbasında 26 hərf mövcuddur. Yəni bu 26 hərf onu göstərir ki, bu verilmiş əlifbada istənilən Sezar üsulunda belə bir qayda var ki, verilmiş əlifbada istənilən bir hərf olsun, məsəl üçün M hərfi olsun. M hərfi K 26-dır. Elə təsəvvür edin ki, K-mız 26-dır. Həmin bu K, M-in durduğu mövqe K 26-ya bərabərdir. Gəlir, qayıdır başa, fırlanır və M-in özünə gəlir. Yəni 26 dəfə dövr edəcək. İstənilən bir hərf olsun. Misal üçün T hərfi olsun. T hərfində K-mız 26-ya bərabər olduğu müddətcə yenə dövr edəcək, gələcək, fırlanacaq, T-nin üzərində dayanacaq. Yəni bu da onu ifadə edir ki, biz burada 525-i 26-ya böləcəyik ki, neçə dəfə, neçə tam düşəcək, həmin o tamda həmin bu K-nın 26 olduğu müddətcə, misal üçün, R-in neçə dəfə dövr edib özünə qayıtdığını bildirəcək. 525-də 26-ya böləndə, gəlin bölək baxaq görə neçə edəcək? 525. Yazım bir o qədər səliqəsizdir, yenə deyirəm. Siçan vasitəsilə yazdığım üçün yazım səliqəsiz görünə bilər. Bunun üçün sorry. 525 26-ya böləndə deməli burada 2 dəfə düşəcək 52. 0 gələcək bura. Qalıq 5. Deməli, R hərfi 20 tam K bərabərdir 26 mövqeyində dövr edib. 20 dəfə dövr etdikdən sonra yerdə 5 qalıq qalır. Həmin bu qalıq isə bizə mövqeyini göstərir. Deməli, 5 mövqe məsafədə yerləşən hərflə əvəzlənəcək. Cavabımız oldu E variantı. İzlədiyiniz üçün təşəkkür edirəm. Sonda kanala abunə olub bəyənməyi unutmayın ki, növbəti dəfə izahları qaçırmayın.